Thank you.
Ustrelishta mezista akhyana gize musta palanda mana sat khabar musta lagyoza musta amar jim khosdim palama burma Gəlin qızın barmağına nişan üzüyü taxaq. Adətimiz belədir ki, qız nişanlanarkən şirninin bir hissəsini gəlin qıza yedizdirib, bir hissəsini də bəy üçün saxlayırıq. Ümbəyəkinə angışdı! Mübarək! Ümbəyəkinə angışdı! Mübarək, mübarək! Ümbəyəkinə angışdı! Mübarək, mübarək! Ümbəyəkinə səşulı! Mübarək! Sharo domane bashbao